Salam uşaqlar. Bugünkü dərsimiz olacaq tərs mütənasib asılılıq mövzusu 6-cı sinif şagirdləri diqqətlə dinləsinlər. Deməli, tərs mütənasib asılılıq nə deməkdir? Biz dünən öyrəndik ki, bir cəmiyyət neçə dəfə artırsa, o biri də o qədər dəfə artırsa və yaxud da bir azlanda o bir azalırsa, buna biz düz mütənasib asılılıq demişik. Tərs mütənasib asılılıqda isə belədir ki, bir cəmiyyət neçə dəfə artırsa, o biri o qədər dəfə azalmalıdır. Düz mütənasib cəmiyyətlərə uyğun olaraq yol və sürəti, yol və zamanı misal göstərirsə, tərs mütənasib asılılığa da uyğun olaraq sürət və zamanı göstərə bilərik. Bunu necə başa düşək? Yəni, əgər biz, belə deyək, sürətimiz çoxdursa və müəyyən bir məsafəni qət etmək istəyiriksə, oranı daha tez zamanda gedib çatacaq, sürət çox olanda. Amma həmin məsafəni, məsafə dəyişməməyin şərti ilə, həmin məsafəni daha az sürətlə, daha çox zamana gedəcəyik. Deməli, sürət və zaman bizdə necə asılı kəmiyyətlər oldu? Tərs mütənasib asılı kəmiyyətlər oldu. Araşdırma verilib burada. Avtomobil 60 km böl saat sürətindən hərəkət edərək yola 6 saat vaxt sərf etdi. Həmin yolu saatda 80 km sürətlə, 90 km sürətlə, 100 km sürətlə, 120 km sürətlə hərəkət edərsə neçə saata qət eləyər? İndi baxaq. 120 ilə gedəndə zaman 3 olur. 100 ilə gedəndə 3.6, 90 ilə gedəndə 4, 80 ilə gedəndə 4.5, 60 ilə gedəndə 6. Gedilən yol sabit olduqda yol dəyişməməlidir. Yəni, zamanla sürətin tərs mütənasib kəmiyyətlər olduğu aydındır. Və yolun dəyişməməsini hardan bilirik? Biz bilirik ki, gedilən yolun uzunluğunu tapmaq üçün sürəti zamana vurmaq lazımdır. 120-ni 3-ə vuranda və yaxud o cədvəldəki bütün kəmiyyətləri, yəni sürəti və zamanı bir-birinə vuranda hər dəfə aldığımız cavab olacaq 360. Tərs mütənasib kəmiyyətlərdən biri x, digəri y isə mütənasibliyə əmsalı k ilə işarə eləsək, onda onun düsturu y bərabərdir k böl x olar. Və y bərabərdir k böl x bərabərinə tərs mütənasibliyin düsturu deyilir, asılılıq isə tərs mütənasib asılılıq adlanır. Əgər bizə cədvəl şəklində tərs mütənasib kəmiyyətlər verilərsə, onda biz həmin cədvəldəki kəmiyyətlərin ümumiyyətlə belə deyək, tərs və ya düz olduğunu müəyyən eləmək istəyiriksə, düz olanda kəmiyyətlərin nisbəti sabit qalmalıdır, tərs olanda isə hasil sabit qalmalıdır. İndi birinci tapşırıqda deyir ki, x və y tərs mütənasib kəmiyyətlərdir. X 3 olduqda, y 4 olduqda asılılığı qurmaq lazımdır. X-in 1 və 4 ədədlər arası yerləşən tam qiymətləri üçün cədvəl qurun. Cədvəl qurmaq üçün yenə asılılığın düsturundan istifadə edəcəksiniz. 2-də x və y tərs mütənasib kəmiyyətlərdir, cədvəli tamamlayın. Yəni, məsələn, burada bir kömək olaraq deyə bilərəm ki, 12-nin 10-a hasili 120-dir. 30-u nəyə vuranda 120 eləyir, 3-ü nəyə vuranda 120, 2-ü 10-da 4-ü nəyə vuranda 120 isə bunlar müəyyən eləsə cədvəli doldurmaq üçün asan olacaq. 3-cü də yuxarıdakını aşağıdakıya bölməklə, daha doğrusu düzgün yanaşma olmadı, y bərabərdir k böl x funksiyasını yazaraq k-nı oradan tapmaq üçün y-i x-ə vurmağımız kifayət eləyəcək. Tərs mütənasibliyin biz bilirik ki, tərs mütənasibliyin tənasibindən bilirdik ki, biz onları çarpaz şəkildə vurmurduq. Qarşı-qarşı ox işarəsi ilə yazaraq hesablayırdıq. Ona görə də məsələn 5-ci tapşırığı yazanda biz 560 qaramal üçün 7 aya kifayət eləyirsə, fermer neçə qaramal saxlamalı ki, yem ehtiyatı 10 aya çatsın. 560 ox işarəsi 7, x-10 ay. Mən demişdim ki, həmişə yazanda verilənləri alt-alta yazmağa çalışın. Çünki ayla ay, malların sayıla aşağıda qaramal sayı eyni olmalıdır. Yəni, ayın altından malların sayı yazmaq düzgün olmaz. Misalın cavabını səhv aldıracaq həmin asıllıq. Və digər tapşırıqlar dünənki tapşırıqlara oxşar tapşırıqlardır. Bu qədər.